Son zamanlar adı tez-tez qalmaqallarda səslənən Bakı Medical Plaza klinikasından daha bir şikayət var. Xanım şikayətçi klinikanın həkimi İlahə Quliyeva tərəfindən uğursuz əməliyyat olunduğunu iddia edir. Vətəndaşın iddialarına görə heç bir ekspertizə olunmadan əməliyyatın uğurla keçdiyini söyləyən nazirlikdə 2 aydır ki, heç bir səlahiyyətli şəxsə qəbuluna düşə bilmir. Yəni bu baxımdan xanım şikayətçi Səhiyyə Nazirliyindən və Bakı Medical Plaza-dan Prezident İlham Əliyevə və aidiyyəti qurumlara şikayət edir. Mən Bakı Medikal Plazasının həkimə İlahə Quliyeva tərəfindən əməliyyat oldum. Və əməliyyatdan sonra özüm yaxşı hiss eləmədim. Mən İlahə Quliyevaya müraciət etdim. Dədim ki, mən həzmə yenə yaxşı hiss eləmirəm. Ya mənim pulumu kasadan məxaric edin, ya da məni yenidən əməliyyata götürün. Bu xanım mənə heç bir köməkliyi etmədi və kobudcasına cavab verdi. Mən say Ye Nazinə müraciət etdim rəsmi məhdudna. Mənə bildirdilər ki, araşdırma gedir və sizə doğru məlumat verəcək. Mən də gözlədim. Bir müddət sonra məktubuncu gəldi ki, əməliyyat uğurlu olub. Məni heç bir tibbi ekspertizaya etmədilər. Heç bir müayinə, Uzi eləmədən bu cavabı verdilər. Hörmətli cənab prezidentimizdən böyük xahişim var. Xahiş edirəm artıq dərəcədə bu səhiyyə nazirində olan bu özbaşınalığa son qoyulsun. Mən bir aydır təpik deyirəm səhiyyə nazirinin qəbuluna düşüm. Mən bir müavinin qəbuluna düşə bilmirəm. Yəni orada heç kim məni qəbul eləmir. Nəyə görə? Niyə?